Və sizə ən uğursuz nazirlərdən biri deyə bir yazı yazılmışdı, bir şəxs fikir söyləmişdi. O vaxt reaksiyası qalmışdınız. İndi bu fikrə reaksiya bildirmək, cavab haqqınızı e, istifadə etmək istəyirsinizmi? Yəni demək istəyirəm ki, mənim fəaliyyətimi qiymətləndirmək üçün yaxşı yəqin ki, başqa vasitələr var, başqa meyarlar var. Yəqin ki, bu insan ümüd etdi, xanssa işləri görə bilmədi, mənim tərəfimdən dəstək almadı. Yəqin ki, o vaxtda bəlkə də mənim müəyyəng bir diqqətsizlik oldu, bəlkə də mən diqqətsizlik göstərmişəm, ola bilər. Amma ıı, əgər mən ıı, belə onun sözlərinə uyğun danırsam, anğursuz olsaydı, mən o görə çox oturmazdım düşünürəm ki əgər mən 11 il yarım idman naziri olmuşam, gəlir naziri olmuşam. 17 il mən turizm naziri olmuşam və 14 il mən mədəniyyət naziri olmuşam. Yəqin ki, əgər mənim belədə fəaliyyətim səmərə verməsi idi. Əgər mən müəyyən bir xeyr bu dövlətin inkişafına verməsi idi, mən o qədər orada saxlamazdılar.